Hər vaxtınız xeyir, mən Leyla Səməndər sabaha olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq, şimal küləyə əsəcək, havanın temperaturu gecə 5-7, gündüz 10-15 dərəcə isti olacaq, atmosfer təzyiqi 760 mm civə sunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əksər rayonlarda əsasən yağmursuz hava şəraiti üstünlük təşkil edəcək. Lakin gecə və səhər bəzi dağlıq ərazilərdə az yağıntılı olacağı ehtimal var. Bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz 13-18 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Misli TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq əhval-ruhiyyənizin hər zaman xoş keçməsi diləyi ilə. Sağ olun, salamat qalın.